Yaşad marafonunda yığılan vəsait açıqlandı. Ümumilikdə Yaşad marafonuna start verildiyi 29 aprel tarixindən bu günə qədər 1 milyon manatdan artıq vəsait toplanıb. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, bunu Azərbaycan Diasporuna Dəstək Fondunun icraçı direktoru Əkrəm Abdullayev deyib. Onun sözlərinə görə xaricdən diaspor nümayəndələrimiz sırasından ən çox ianə edən ölkələrin ilk beşliyində isə müvafiq olaraq Türkiyə, İsrail, Ukrayna, Rusiya, Böyük Britaniya yer alıb.